Azərbaycanda yeməli şeylər siyahısında pul da var. Kəlbəcərin sası pulu alıb yeyib. Azərbaycan mətbəxinin bank kreditləri, neft pulları kimi məşhur xörəklərlə yanaşı menüda qrant da var. Bu ləzzətli delikatesin pərəstişkaları gündən-günə artır. Məşhur qrant aşbazı Məşədi Sorusla tanış olun. Bakı, 21-ci əsrin əvvəlləri. İllərdən bəri burada avtokratiyadır. Hakimiyyətin bütün qanadları bir nəfərin əlində cəmləşib. Vəziyyəti dəyişmək istəyən müxalifət müflisdir. Məşədi Soros da müxalifət kimi avtokratiya istəmir. Lakin onun çoxlu pulu var, demokratiya üçün minlərlə qrant ayırsa da vəziyyət dəyişmək bilmir. Məşədi Sorosun qrant ayırdığı QHT-lərin sayının artmasına baxmayaraq, avtokratiya da möhkəmlənir. Bu nədir Məşədi? Eşitdim, hakimiyyət bir adamın əlində cəmlənib. Ay Həsən Qulu bəy, sənin yanında bunlar söz vermədi ki, vətəndaş cəmiyyəti yaranacaq, azad seçkilər keçiriləcək. Bəli, dedilər. Bəs bu nə avtokratiyadır burada? Üstəlik hələ siyasi məhbusların siyasi günü gündən uzanır. Sən heç qəm eləmə Məşədi, istəyirsən vicdan məhbuslarının siyasını mənim QHT-m düzəlt. Düzəlt də. Birini əf edirlər, 10 dənəsini təzdən tutub basırlar türməyə. Onda 500 manat ver, bu işə 1-2 cip lazım olacaq. Əşi, bu qədər qrant paylayıram, demokratiya əvəzinə ömürlük prezident özüm seçirsiniz. Özüm bil. Yaxşı, bura gəl. Ay Rıza bəy, sən Allah, bu qəzetlər də pis gündədir. Nə qədər tərif olar. Bəs bu tənqidi jurnalistika kim yardım edəcək? Üzr istəyirəm Məşədi, mətbuat siyasətə qatılmaz. Media bakımsız gərəkiyor. Əşi, bir dənə mətbuat şurası zat nədir ki onu yaratma? Qrantına minnət. Hə, bax, bu başqa məsələ Məşədi. Şura da yaradaram, lap belə jurnalistlər liqasıdır. Məşədi Soros, bəs polis orqanlarında islahatlar? Allah, əl çək. Pardon, pardon. Qrantı yedim, biri qrantı yedim. Permete, permete. Məşədi Soros, sən məhkəmə islahatına qrantımı kəzmisən. Ona görə də mən Washington Post-da səndən məqalə yazacağım. Əşi, 2 milyonluq qrantımı yediyim bəs deyil. Prezidentə alternativ görmədiyimi deyirsən. Pardon, pardon. 2 milyonluq qrantı mən qəpiyinə qədər seçkilərin monitoringinə xərcləmişəm. Washington Post-da da bu haqda ətraflı oxuyaqsam. Yaxşı, ala, bu da başqa qrant sənin üçün. Judex ses lex loquens. Nə? Yəni, hakim danışan qanundur. Mən məqaləmi geyri çağıram. Amma aşağıdır, hamıya qrant verdin. Bəmənim bir laptopum nə oldu? Həzərat, gedək iqtidarla ciddi danışaq. Axı bu kişi yazıqdır. Nə qədər çox qrant ayrılsa, avtoritarizm bir o qədər möhkəmlənir. Ah!